Bərdə Tərtər zonasında olan əməkdaşımız İsmail Əmirli ilə canlı bağlantı yaratmağa çalışacağıq. İsmail, eşidirsiniz bizi? Bəli, buyurun, eşidirəm sizi. Bəli, İsmail, mümkünsə ən son məlumatları çatdırarsınız bizə. İndi orada vəziyyət necədir? Və mən görürəm ki, siz dağıntıya məruz qalan evlərdən birinin həyətindəsiniz, gördüyüm qədəri ilə. Mümkünsə oradakı mənzərəni tamaşaçılara çatdıraq. Bəli, Ermənistan silahlı qüvvələri ilə günün ilk saatlarından etibarən din sakinlərin yaşadığı bir sıra rayonları və kəndləri atəşə məruz qoydular. Xəbər verdiyim kimi elə bir az əvvəl Bərdə rayonunun Qara Yusifli kəndinə raket zərbəsi atılması nəticəsində kənddə bir sıra yaşayış evlərinə ziyan dəydi və 4 nəfər həyatını itirdi. 13 şəxs isə yaralandı. Həmin şəxslər xəstəxanadadır və onlara ilkin müdaxilə olunub. Həmin raketin kəndə atılması nəticəsində qeyd etdiyim kimi kənddə bir sıra yaşayış evlərinə ziyan dəydi. Elə həmin evlərin birinin həyətindəyik. Görürsüz, görüntülərdən də yəqin məlumdur. Evin tavan hissəsinə düşüb raketin qalıqları, evin pəncərələrini, həmçinin tavan hissəsini dağıdı. Bundan başqa içərini də göstərmək istəyirəm sizə. İçəri otaqlarda da demək olar ki, əşyaların əksəriyyəti tam yararsız vəziyyətdədir. Bura evin yataq otağıdır, hansı ki həmin raketin qalığı bura düşüb, yəni içəri düşüb. Xoşbəxtlikdən həmin vaxt ev sakinlərindən heç biri bu otaqda olmayıb, yəni digər otaqda olublar və hadisə zamanı kimsə bu evdə yaralanmayıb. Lakin evə ciddi ziyan dəyib, evin tavan hissəsi bir daha qeyd edim və digər əşyalara xeyli ziyan dəyib. Bundan başqa həmin, yəni hadisə baş verdiyi vaxtda hadisənin canlı şahidi olan ev sahibinin qardaşı da yanımızdadır. İstəyərdim onun dilinə hadisənin necə baş verdiyini bilək. Buyurun, zəhmət olmasa hadisə necə baş verdi? Yəni siz haradaydınız həmin vaxt? Həmin vaxt biz burada həyətdə idik. Göydə partlayış oldu. Partlayışdan sonra bomba səpələndi. Bir 25-30 dənə bombalar səpələndi. Evlərə, həyətlərə töküldü. Şəhidlərimiz var. Ölən körpə 7 yaşında uşaq ölüb. Bu evimiz qardaşımın evidir. Qardaşımın evinə, həyətinə düşüb, ora düşüb. Biri raket buradan evin içinə düşüb. Həmin vaxt evin içərisində var idi? Yoldaşı burada idi, bəli. Qolundan yara alıbdı, qəlpə yarası alıbdı. Yumul qəlpə yarası alıbdı. Səhəti necədir? Yaxşıdır, yaxşıdır. Mən söz deyirəm, vətən sağ olsun, əsgərlərimiz sağ olsun, prezidentimiz sağ olsun. Qarabağ bizimdir, bizim də olacaq. Aydındır. Xatırladım ki, bizimlə bir yerdə həmin, yəni dağılan, Qara Yusifli kəndinə dağılan evlərin birində birinin sakini idi. Qurbanov, Rafil. İrəlidəki dəqiqələrdə baş verə biləcək hər hansısa bir yeniliklə sizləri məlumatlandıracaq. Buyurun, sualınız varsa buyurun. Sizə mümkünsə, siz yaralı vətəndaşların səhhəti ilə maraqlanmışsınızmı? Vətəndaşımız da qeyd etdi ki, onun yoldaşı da yaralanıb və vəziyyəti yaxşıdır. Digər bizim yaralı vətəndaşların vəziyyəti necədir? Bəli, maraqlanmışıq səhətlərindən. Təəssüflər olsun ki, yaralıların içərisində az yaşlı uşaqlar da yer alır. İrəliyən dəqiqələrdə, yəni hələ ki, yaxşıdır vəziyyətləri, irəliyən dəqiqələrdə nəsə baş verərsə, yəni bunu sizin də diqqətinizə çatdıracaq. Bütün yaralı vətəndaşlarımıza təcili sağalmalarını diləyirik.